Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Necəsiz? Yaxşısınızmı? Deməli uşaqlar, bugünkü mövzumuz olacaq bizim 12 fevral DİM sınağına qrup fənləri üzrə DİM sınağında nələr düşəcək. Ədəbiyyat uşaqlar tarixlə bağlı məlumat verəcəm. Əvvəla ədəbiyyata baxaq. Uşaqlar, ədəbiyyatdan bildiyiniz kimi Mehdi Hüseynin olduqunca əsəri bir də ki Bəxtər Vəziadənin vətəndaş şeiri çıxarılıb. Plus ədəbiyyatdan əlavə olmuş hissələr də var. Bir neçə gün bundan qabaq Dövlət İmtahan Mərkəzi öz səhifəsində paylaşdı ki, deməli, Anamın kitabı, Oktay loğlu, Xuşvan Natıvan, Vaqif, Vaqif Toroğlu əsərlərinə yeni əlavə olmuş materiallar var. Yəni yeni əlavə olmuş hissələrdən suallar hazırlanıb qəbul imtahanında düşə bilər. Bəs mənim onları biz hardan əldə edəliyəm? Telegram kanalımda hər əsər üzrə əlavə olmuş hissələri paylaşmışam. Telegram kanalıma daxil olub həmin PDF-lərdən tanış ola bilərsiz. Telegram kanalımın linkin yorum hissədə qeyd edəcəm. Soriyə tarix fənninə. Uşaqlar, tarixdən çıxarılan yox, əlavə olan hissələr var. Rusiyada çarlığın yaranması, 4-cü İvan daxili xarici siyasəti, Rusiyada, Rusiya yeni dövrün astanasında və Böyük Britaniya 1918-1945-ci illər Xəllə bu qəbula əlavə olmuş yeni mövzulardır. E, Deməli bu mövzular qəbul imtahanlarında istifadə olunacaq. E, bundan başqa e, bu fəndən üzrə hansı sual tipləri və mövzular düşəcək, yəni hansı mövzular daha çox düşür, ən çox sual tipləri, hansı sual tipləridir? Bununla bağlı hələ ki video hazırlamamışam. İnşallah ki bu axış imtahanından sonra hazırlayacam. Baş mə'əm, mən onu harda əldə edə bilərəm? Sizin keçən il hazırladığınız belə, belə bir video varmı? Bəli, var. Kanalda elə siz e, qəbula ən çox tükən məvzular Pərviz Gəzolov yazıb, baxa bilərsiniz və yaxud da ki daha asan olsun deyə mən sizə yorumda isə də həm tarix üzrə, həm ədəbiyyat üzrə keçən ilki qəbula ən çox düşən mövzular və sual tipləri başlığı altında videonu yerləşdirirəm. Ordan baxa bilərsiniz. Yenə hər hansı bir sualınız olarsa da şərh bölməsinə yazın. Özünüzə yaxşı baxın. Bidon bərməyi unutmayın.